Gecə namazı hansı şəkildə qılınır? Gecə namazı 11 rükətdir. 4 dənə 2 rükət qılınır. Gecə namazı niyyəti ilə. Eynilə sübh namazı kimidir. Deyəcək 2 rükət gecə namazı qılıram qurbətən ilallah. Sübh namazı kimi qılacaq. Sonra 2 rükət şəfa niyyəti ilə. Niyyəti də bu şəkildə eləyəcək. 2 rükət şəfa namazı qılıram qurbətən ilallah. Fatihə surəsini oxuyacaq. Yəni deyəcək Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin, Ar-Rahmanir-Rahim və laddalinə qədər deyəcək və müstəhəbbidir ki, sonra Nas surəsini oxusun. Sonra gedəcək rukuya, rukudan sonra 2 səcdə edəcək, qalxacaq 2-ci rükətə. 2-ci rükətdə də Fatihə surəsini deyəcək, yəni deyəcək Bismillahirrahmanirrahim, Elhamdülillahi Rabbil alemin, Ar-Rahmanir-Rahim və laddalinə qədər deyəcək. Bundan sonra da müstəhəbdir ki, Fələq surəsini oxusun. Sadəcə olaraq buna diqqət etmək lazımdır ki, şəfa namazında qunut yoxdur. Sonra rukuya gedəcək, 2 səcdə yerinə yetirəcək, salamı verəcək, namazı bitirəcək. Ondan sonra 1 rükət vitr namazı var. Vitr namazında bəzi şərtlər vardır ki, mən onları qeyd eləmək istəyirəm və eyni zamanda əməli bir şəkildə göstərəcəm. Vitr namazı 1 rükətdir. Niyyəti bu şəkildədir ki, 1 rükət vitr namazı qılıram qurbətən ilallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ar-Rahmanir-Rahim. Maliki yevmiddin. Və laddalinə qədər oxusaz. Sonra müstəhəbbidir ki, 3 dəfə İxlas surəsi. Yəni Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahus samad, lem yelid və lem yulad və lem yekun lehu kufuven ahad. 3 dəfə bu surəni oxusun. Sonra bir dənə Fələq surəsini, yəni Bismillahirrahmanirrahim. Qul a'udhu bi rabbil falaq min şerri ma xalaq və min şerri ghasiqin surənin sonuna qədər və bundan sonra da gözəldir ki, Nas surəsini oxusun. Yəni Bismillahirrahmanirrahim. Qul a'udhu bi rabbin nas, malikin nas, ilahin nas və bu surəni də oxuduqdan sonra qunut tutacaq. Qunutda 40 möminə dua eləyəcək. Əgər bir-bir adlarını çəkə bilirsə, məsələn, adlarını bilir, məsələn, Əlidir birinin adı Həsəndir, birinin adı Muhammeddir, diqqət edəcək. Bir-bir adını çəkəcək, qunutda bunlar üçün dua eləyəcək. Bunların günahlarının bağışlanması üçün, ahirətinin abad olmağından ötəri. Əgər yox, 40 dənə mömin bilmirsə, bu zikri desin. Allahum məğfir lil-mu'mininə vəl-mu'minat vəl-musliminə vəl-muslimat. 40 möminə dua elədikdən sonra və yaxud da ki, bu zikri dedikdən sonra 70 dəfə deyəcək. Əstəğfirullah Rabbi və ətubu ileyh. 70 dəfə bu zikri deyəcək. Bu 70 dəfə zikri dedikdən sonra qunutda 7 dəfə deyəcək. Həzə məqamul aizi bikə minən-nar. 7 dəfə də bunu deyəcək. 7 dəfə bunu dedikdən sonra 300 dəfə deyəcək. Əl-af, əl-af, əl-af. Hətta əgər 300 dəfənin ədədini itirəcəksə, bir əli belə tutub, digər bir əlində təsbihlə zikr eləyib bu şəkildə deyə bilər. Əl-af, əl-af, əl-af. Bunu da dedikdən sonra gedəcək rukuya, Subhanallah, Subhanallah, Subhanallah və 2 səcdəni yerinə yetirəcək, sonra təşəhhüdü deyəcək, salamları verəcək və namazını bitirəcək.